Dostlar, burası Urkut Adası. Hey, hey. Çaldım, çaldım. Yo, cənnətdir, cənnət deyil. Cənnətdir dostlar burası, gəlməyinizi istəyirəm buralara. Gəlin, tatilə eləyə bilərsiniz. Bu xəyal malındır. Manzara gözəl. Dostlar görürsünüz, gəzməli yer burasıdır. Hamını istəyirəm gəlsin buralara. O qədər gözəl ki, anadama. Biz də burada qonaqlıyoruz. Tatil yapıyoruz. Azadlı yerdir. Hamının gəlməsini istəyirik. Siz də gəlin görün. Manzara nə qədər gözəldir. Aynen. Gezmek lazım. Her zaman çalışmak diye hep çalışmak olmaz. Biraz gezip dolaşmak lazım yani. Böyle manzara güzel. Taş da. Öyle yok. Ben sildim.